Güclü yağışın ardından yağan dolu Goranboyda kənd təsarrufatı sahələrinə ziyan vurub. Bir neçə dəqiqə davam edən təbiət hadisəsi zamanı Todan Mənəşli kəndlərində əkin sahələri, meyvə bağları daha çox zərər görüb. İri buz parçaları Todan kəndində taxıl, kartof və meyvə bağlarını yararsız hala salıb. Kənd sakinləri bildirib ki, yaşayış məntəqəsinə əvvəl yağış, ardından qoz dənələri ölçüsündə dolu yağıb. Dolu qısa müddətli olduğundan yaşayış evlərinin dam örtüklərinə ziyan vurmayıb. Mirqəmər Mənsimova, Şamxal Cəlloğlu, Səs TV, Goranboy.